Bugün Lələtəpe döyüşlərindən, aprel döyüşlərindən 4 il keçir. 4-cü il dönümüdür qələbəmizin. Bu qələbə münasibətilə xalqımızı təbrik edirəm. Və hal-hazırda gördüyümüz bu ərazilər 2016-cı il aprel ayının 4 günlük döyüşü zamanı qısa bir müddət ərzində düşmən bölmələrindən boşaldıldı və əskərlərim, döyüşçülərimiz tərəfindən tamamilə işğaldan azad edildi. Hal-hazırda Lələtəpə yüksəkliyində biz göstərdiyim bu yaşayış məntəqələri görürük və o yaşayış məntəqələri 4 il bundan öncə düşmənin ateş təsiri altındaydı. Hər bir yaşayış məntəqəsi təhlükə gözləyirdi, təhlükə altındaydı. Hal-hazırda cəmaatımız yaşayış məntəqələrində rahat əkin-biçin işləri ilə məşğuldur, mal heyvanını otarır, rahat həyat tərzi sürür. Düşmən bizim gücümüzü gördü, Azərbaycan ordusunun gücünü gördü və biz nəyə qadir olduğunu bir daha da sübut etdik. Yaşasın Azərbaycan xalqımız və hər an dalğalanacaq Azərbaycan bayrağımız. Mənə verilən tapşırıq nəticəsində mən düşmənin 3 kolonunu sıradan çıxartdım və artıq düşmən tankları öz mövqələrindən çıxaraq başqa mövqələrə doğru hərəkət etməyi göstərdilər və növbəti günlərdə də digər üst texnikanı sıradan çıxartdım. Biz hər an, hər zaman Ali Baş Komandanın tapşırığına hazırıq və növbəti dəfə də belə əməliyyatlar olsa öz vətənimizə layiq zeyin etməyə qadirik.